sosial qruplara, tikilən Qarabağ əhali olsun, şəhər əhalileri olsun, şəxslərə tikilən evlər, rüşvətlər, korrupsiyanın satıldığına görə İndiyəcən də bizi başçının qəbuluna buraxmayıb, 7 ilə yaxın biz İqdamınca başçının qəbuluna düşə bilmirik. Cənab Prezident o gün də çıxışına bildi ki, korrupsiyayla, vəqiqətlə məşğul olan məmurlar hamısı cəzalandırılır. Cənab Prezident, buradan sizə müraciət edirəm, hörmətli Mehriban xanım, sizə müraciət edirəm. Bu Şamil İbadovu və Abdin Fərzəliyev qanun səhkətlərinə son qoyarsınız və bunlara ədalət mühakiməsi tərəfindən mühakimə olunmasını təmin edəsiniz. Bir neçə gün bundan qabaq da, bir həftəyə yaxın olardı. Bax, bir həftə bundan qabaq da Qarabağ İncirə başçı məktubla müraciət etmişəm ki, heç olmasa ki, ev verə bilmirsəsə, bizə nə mövqələndə yer ayır, bir maşın daş verir, bir otaq təkimizi dik verir ki, biz gedib çöllərdə qalmayaq. Qarabağ İncirə başçı, vətəndaşlar müraciət etmiş şöbəsi müdiri Ələsonov deyir ki, nə mövqələndə yer yoxdur və cəhətlərinin pul uzadı yoxdur ki, sizə nəsə eləsinlər. Çünki köyün gözlənilərin binasında ev verilir, nə də ki, yer verilir ki, tikər. Çünki Nəriman Uğrayında ev verilmir. Nə bir 50 yer verilmir. Ancaq satılır, ancaq müşrətlər korrupsiya baş alıb gelir Nəriman Uğrayında. Baxmayaraq ki, bir müddət öncə biz Nəriman Uğrayın icra amirinin qəbulunda olanda o bizə demişdi ki, 50-lər üçün tikilən binada, gözlənilər üçün inşa olunmuş binada və 2015-ci ildə təxliyə olunmuş binada. Yəni orada ölkə başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyev də oranın açılışında iştirak eləmişdi. Yəni ki, həmin o binada 13-14 mənzil boşdur. Onlar o evləri apartment eləyiblər yalançı saxta əllərin adına və məktub dedi ki, gedin Əmək Əhali Nazirinin qəbuluna, yəni o işlə Əmək Əhali Nazirliyi məşğul olur, Sosial Təminat Nazirliyi. Və biz oraya gedəndə müraciət edəndə birinci nazirin qəbuluna biz də, yəni icra başçısı ilə bərabər biz nazirin qəbuluna düşə bilmirik. Əmək Əhali Sosial Müdafiəsi Naziri sənin üçün qəbuluna düşə bilmirik. İkincisi, orada aşağıda dedilər ki, yəni kimsə qəbul elədi. O dedi ki, əgər elə bir şey varsa, Nəriman Uğrayın icra hakimiyyəti bizə məktublə müraciət eləsin ki, filan mənzil boşdur, biz də yazaq ki, bəli, burada iki nəfər əlil var, faktiki əlil var və biz o mənzillə onları təmin edirik. Bir-birinə məktub yazdılar bu insanlar və yazıldı ki, deyək ki, orada 37 nəfərin siyahısını veribdir. Azərbaycan Gözlən Əlilər Cəmiyyətinin sədri Səmiyyər Abdullayev, hansı ki Səmiyyər Abdullayevın 2012-ci ildə Adliyyə Nazirliyi tərəfindən fəaliyyəti dayandırılıbdır. Ona baxmayaraq, o 6-sı dekabrda təzədən o 7 qurulda keçirdi və təzədən də yenidən güya seçildi Əlilər Cəmiyyətində sədr oldu. Mən bir şey anlaya bilmirəm. Bu insan. Başqa bir qismən o Əlilər Cəmiyyətinə aid olan, yəni o binaya aid olan bir məsələ ilə də bağlı bunun barəsində 25 dekabr 2017-ci ildə cinayət işi başlanıbdır və 2 dənə maddə ilə o cinayət işi başlanıb, tək ona yox, orada yəni bir neçə şəxsə. Ümumiyyətlə, bu insanın orada bundan sonra, bu binadan sonra onlar orada 3 hektar yarım Əlilər Cəmiyyətinin nəzdində onların axırıncı yer olubdur Nəriman Uğrayında, onlar oranı da satıblar. İndi yanına bahanə edirlər ki, gedin gözləyin, oraya vaxt tikiləcək, nə olacaq? 75 mənzilə ayrılıbdır əllərə. Biz bir 10 gün, 15 gün qabaq getdik o əllər cəmiyyətinə və onun malini Reyhan xanımlara müraciət elədim. Xanım, siz deyirsiniz ki, belə bir şey var. Siz o protokolu mənə göstərin, mən baxım görüm ki, həqiqətən mi belə bir şey var? Yəni, o tikildi, tamam, başqa bir səlahiyyətli orqan tikir və özü üçün tikir. Yəni ki, bu əllərə aid olası bir şey deyil. Yəni, bunun söhbəti gedibdir. Bir müddət öncə də əllərə məktub göndərmişdi Səlim Müslümov ki, sosial vəziyyət, iqtisadi durum ölkədə ağır olduğu üçün əllər üçün bir 10 il, gözlənilən əllər üçün bir 10 il müddətində binalar tikilməyəcək ümumiyyətlə. Yəni, bizim sözümüz odur ki, mən bir şey deyim sizə ki, mən çox xahiş edirəm ölkə başçısından və vitse-prezident Nəriman xanımdan. Yəni ki, o da əllər anası olduğu kimi əllərə qayğı göstərirlər, müəyyən tədbirlər görürlər. Mən, baxın, 10 dənə, bunun çəkin xahiş edirəm, 10 dənə quruma müraciət eləmişəm öz ərzəmlə. Həmən bu ərzələrdə, baxın, bu 10 dənə qurum. Yəni, prezident aparatından tutmuş, birinci vitse-prezident, sonra Fuad Ələskərov, məhzə orqanlarına Fuad Ələskərov, nəzarət, baş prokuror, Azərbaycan Respublikasının baş prokuror yanında korrupsiya idarəsi, Milli Təhlükəsizlik Nazirinə, sonra Cənab Rami Yusufova, Daxili İşlər Nazirinə, Ədliyyə Nazirinə, bax, bu qurumlara biz müraciət eləmişik. Kənar şəxslərin köməyinə ehtiyacı olan qız uşağı saxlayıram evində, 20 il kirayələrdə 17 mənzil dəyişmişəm.
qıdan. Son 2 ildə biz efirələri verə bilmirik, vəziyyət çox ağırdır. Ona görə də indi bir şey var ki, bu gün içində mənə vaxt qoyubdur ki, evin gəlsi ki, çıx bu evdən. Çox açıram, çəkin bunu da. Evdən çıxın. Evdən çıxmağa da ki, ancaq məcburi qəzi çıxaracaq, tökücəm 5-lərin bayraq. Yəni ki, yenə də xahiş edirəm ki, gəlin, çəkin, göstərin ki, baxın, əlin getməyə yeri yoxdur. Biz Şahmar İvadova müraciət edəndə o deyir ki, ümumiyyətlə, bizdə nə ev yoxdur, nə yer yoxdur, nə boşalmış ev yoxdur, nə heyə yoxdur, nə belə yoxdur. Mən başa düşə bilmirəm. Bu dövlətin vətəndaşı hara getməlidir, kimə müraciət edəməlidir? Çünki Şahmar İvadova ev aldı ilə məşğul. Biz bilmirik hara gedək, kimə müraciət edək, qardaş. Nə bunun prokuroru araşdırmır, nə bunun yuxarı vəzifə orqanlarına məktublar göndərirsən, bu məktublara baxılmır. Göndərir prokurorluğa, həmin o qanunu pozan orqanlara, Sosial Təminat Nazirliyinə, Nərman Rayon İcra Hakimiyyətinə, onlar da məsələni araşdırmır, baxmır. Yeganə xanım, bəli, sual verir. Siz indiyə qədər nə qədər video müraciət və hansı beynəlxalq təşkilatlara müraciət eləyir? İndiyə qədər onu da deyim ki, 18 video müraciət olubdur bizdə, 18 video müraciət. Yəni ki, ölkə başçısına, birinci vice-prezidentə, baş prokurora müraciət eləmişik, 18 video müraciət olub, 2 dənə beynəlxalq təşkilatı olubdur, BMT olubdur, 2 dənə də insan haqları təşkilatı olubdur. Nə qədər bu olubdur. Amma yəni ki, biz hələ ki, gedib Yahudi səfirliyinə mi və yaxud o icmaya mı, biz belə yerlərə hələ gedib müraciətlər eləməmişik. Yəni ki, biz o balansı, o tolerantlığı qorumuşuq. Yəni, ayrı seçkilik salmamışıq heç vaxt millətlər arasında. Amma deyəsən, bizim Şahmar İbadov buna da məcbur edəcək. Yəni, mən bir şey anlaya bilmirəm ki, Şahmar İbadovın ümumiyyətlə bu əlillərə qalanda, əllərə qalanda, Şahmar İbadov niyə bu əllərə qarşı belə onda antisimpatiya var, belə bu əlləri görmək istəmir bu insan, niyə əllin həyatı, yaşayışı, sosial vəziyyəti maraqlıdır bu adam üçün, ya bunun gözünü pul örtübdür, ya bunun gözü ayağının altını görmür, burada əllidən söhbət gedir, bu dövlətin vətəndaşından söhbət gedir. Biz onun qəbulunda olanda, axıncı dəvə dedim, ona göndə gedim, hansısa səfirəyə gedim, vətəndaşlıq alın, çıxın, gedim Azərbaycandan, deyir, get də gedənlərin biri də sən ol günə. Deyirəm, qardaş, məni evimdən çıxardı, deyir, çıx, evimdən yox, daha doğrusu, ev yiyəsi öz evindən çıxardı və ona da səlahiyyəti çıxardı, bu insanın evi də oran. Çıx, mən çıxılarda qalacaq, küçələrdə qalacaq, məhkəsi verə bilmirəm, deyir ki, mənim neyimə lazımdır, mənim nə işimə qalıb ki, mən neyim? Bu Şahmar İbadovun təkcə Neptun evləri deyilən binada, 54 tənə mənzili var Şahmar İbadovun. 54 dənə Neptun evlərdə Şamadların məsili var. Bir 10 dənə villas var Məhman qularında. Özünün və oğlunun bir maşın kolleksiyası var. Bir 20-yə yaxın bahalı-bahalı 200-300 minli maşınlar var. Bunlar ardına hem de... Medikal mərkəzləri var, otelləri var çoxlu, dönərxanaları, dükkanları, day sayıq hesabı yoxdur. Təsəvvür edin ki, Nərmanov rayonu bütün hansı tərəfə çönürsən, Dişanlar İbadovın obyektidir. Hansı tərəfə çönürsən, Dişanlar İbadovın obyektidir. Yaxşı, başa düşürəm, Şahmar İbadov. Sən obyektində olsun, sən məmursan, oturmursan orada. Bəs bu, bir əllə tərəfdə baxıdan, bir əllə ilə də maraqlan, bir əllə anası ilə də maraqlan. Mən ümumiyyətlə, Şahmar İbadovdan önce biz anlaşa bilmirik. O bizi qəbula bıraxmır. Yəni ki, çox qeyri-etik davrandı, əllə qarşı, əllə anasına qarşı, çox qeyri-etik hərəkəti oldu, danışıq oldu bizə qarşı. Mən, bizi də yetdirdi, düz yetdirdi bizi Nərman Adıca başçısının qəbuluna bu insan bıraxmır. Ki, biz gedə dərdimizi deyə, bəkə Abdin müəllim çağırıq, bəkə bir problemi çözəyə, nəsə bir şeylər eləyək, yox. Deyir, Abdin müəllim, sənin kimi əsəbi bir insandır, emosional bir insandır. Mən qorxuram ki, siz dalaşarsınız otaqda, mən nə bilim, mən də ortalıqda qalaram, mən nə bilim, nəyə yerim, amma şəhət bilmirəm. Amma bu icra başçısıdır, bu çağırsın, bir dinləsin məni, bir problemi çözsün məni, o binə araşdırılsın. Çox xahiş edirəm və tələb edirəm bir vətəndaş kimi. Prokuror orqanlarından, başda Zakir Qaralovdan. Bütün prokurorların biz qəbulunda olmuşuq. Rüstəm Sumun da qəbulunda olmuşuq, digər bundan qalaq. Amma bizi baş prokuror Zakir Qaralovun qəbuluna bıraxmırlar və mən getmək istəyirəm. Onun köməkçiləri, onun o köməkçiləri, başda o general Nazim Abbasov, onlar düzgün gedib Zakir Qaralovun məruzə eləmirlər, etmədiklərinə görə Zakir Qaralov bizi deyirlər qəbul eləmir. Düzgün məruzə eləsinlər, desinlər, desinlər, gəl Zakir Qaralov. Burada iki əlindən söhbət gedir, bunların güzəşli mənzil növbəsi satılıbdır bu insanların. Dəlaləti olmayan saxta əlillər də oturub orada.
2014-cü ildə gətirir növbədə duran bir nəfər insanı, sağlam bir insanı. Təsəvvürün 92-ci ilin İqtisadi İnzibatı məhkəmənin qərarı ilə gətirir ona 3 otaqlı mənzil verir. Vermir və satır. Satır. Pulla satır. Mən indi bir şeylər demirdim, indi deyirəm. Satır. Sonra birinci qrup əlil var ki, orada təsəvvür edin, kişi xeyaları mikro avtobus boydadır, Grand Schroeder. Grand Schroeder sürə bilməz ki, kişi xeyaları. Sürə bilər, yəni ki, onu idarə eləmək məsələsi var. Birinci qrup gözdən əlil qadın Grand Schroeder maşını sürür. Təsəvvür edirsiniz, mən Amin Sulu'nu da xayiş edirəm ki, onun o sözcülü vəsifəsi məsələsi yoxlansın. Sonra, ayın 7-si noyabr ayıydı. Metronun 50 illiyi günündə, görün bu həmən bu şahmar ibadılar bizim başımızdan oyuna çıxdı. Metronun 50 illiyi günündə bizim örmətli prezidentimiz İlham Əliyev Nərmanov rayonunda Yanıki gəldi. Orada onun gəlişi ilə bağlı tədbir görüldü. Şahmar ibadı 2 gün qabaq. Bütün o Nərmanov rayonunda metronun qabağında olub dərmə deşikləri başladı hamısını düzməyə qoşmağa, nə bilim, asfaltlamağa, nə eləməyə, ora gül vurmağa. Mənim də, bizim də yaşadığımızda okulun bölünü bir yırtıq var idi, oranda gəldi, bağladı, nə iləsə bağladılar. O üçün düzlər qoşdular ki, prezident gəlir. Yaxşı, gəlir, bak, yaxşı. Bizi də gördü ki, biz orada kirayə qalırıq. Çox xahiş edirəm, bak, bu yerini çəkin, verin, artıq dərəcədə. Bizi gördü ki, biz o balkondan baxırıq. Aha. Demək, Nərmanov rayon prokuroru, hansı ki bu məsələni bu Vüqar Əliyev həll eləmək istəmir, baxmaq istəmir, araşdırmaq istəmir. Həmən o Vüqar Əliyev, həmən o Nərmanov rayon rayacılının rəisi, nə qadır? Nərman. Nərman, hamiləsini biz bilmirik. 18-ci polis bölməsi. Bayram Əliyev. Bayram Əliyev. Bu insanlar birləşdilər, şuş, danışırlar balkonun altında, bunları mən görürdüm. Demək, tədbir günü bir də görürük ki, gəlir, uçaskov bizim qapını döyür. Bizim ərazim uçaskov istiyor. Yəni ki, belədir də, binanın arxa tərəfinə bir uçaskov baxır, yol tərəfinə bir uçaskov baxır. Binanın arxa tərəfinə baxan uçaskovunu çağırırlar, deyirlər ona ki, sən bu məsələni həll elə, o deyir ki, yox, orada əlim var. Mən ilk durur, qarış, mən qarşım məsələyə. Keçir bir yol tərəfdə, hərəki İlham Əliyev gələcək. Yol tərəfdə olan uçaskovunu göndərirlər bizim qapıya, tap, qapını döyür. Açıqı, tez bizə bir məktub verin. Bəs burada İlham Əliyevin o tədbirin iştirakçıları, yəni o tədbiri qurub qoşanlar, həmin o insanlar, sizinlə bunların görüşü var, məktubu da biz verəcək şəxsən İlham Əliyevə, sizin mənzil probleminiz çözüləcək. Gülüyü, laf yaxşı. Bəs gəlin, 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 o tədbir iştirakçıları buradadır, sizinlə danışmaq istəyirlər. Çıxırıq bayraq, bir at, yoxsa o Əl-Bağdadını tutmağa gəliblər, mən başa düşə bilmədim bir şey. Təsəvvür ki, bir dənə o ordu, orada bir qvardiya da var idi, orada polislər də var idi, hamısı avtomatlı insanlar. Çıxmışam bayraq, nə olub, ay bala? Heç nə gəlin, sizi polis bölməsinə dəvət edirik, 18-ci polis bölməsinə artıq dərəcəli xahiş edirəm. Bax, bu yerini iminoy verin. Ki, İlham Əliyevin və Mehman xanımın xəbəri olsun ki, bu dövlətdə nələr baş verir. Sizi bu tədbirin iştirakçıları görüşmək istəyirlər. Milli Təhlükəsizlik Nazirinin işçiləri də var orada. Bəli, işçilər də var orada, yəni ki, çox möhtəbər bir qonaqlar var orada, hansılar ki, sizinlə görüşəcəklər burada, hansılar ki, dərdinizi deyəcəksiniz, məktubunuzu təqdim eləyəcəksiniz və sizin problem çözüləcək. Bizi dəvət edirlər, polis bölməsinə gedir, oturur, çox sağ olsunlar. Yəni, çay da təklif elədilər bizə, çox hörmətlə yanaşdılar. Bir saat, saat yarım bizi ilə söhbət elədilər. Ay bala, hanı bəs bu nümayəndə gəlsin? Ay bala, hanı bu nümayəndə gəlsin, söhbət eləyək, biz deyək sözümüzü... 5 dənə əməliyyatçı qoymuşlar başımızın üstündə. Bəli, 5 dənə otaqda əməliyyatçı var idi ki, ay amandır, birdən bunlar çıxar otaqdan qaçar. Təsəvvür edin, bir saat yarım biz orada otururuq. Saat yarımdan sonra gəlirlər, baş əməliyyatçıya deyirlər ki, hansı ki bizi apardı, evdən götürüb apardı, neyə qaldı? Abu Səlim adlı bir şəxs, 18-in polis bölməsinin cinayət axtarışıdır bu adam. Dedilər ki, bəs şeydir, tədbir qutardı, cənab İlham Əliyev gedir, bu adamları qoyun maşına, aparın, düşürdün həyətdə, özlərini də avladın ki, tədbir iştirakçıları nümayəndələrlə metronun yanındadılar. Siz onlar bura gələsi olmadı, gedin orada görüşün. Biz gəlirik metronun qabağına, görürük, cənab İlham Əliyev gedib, bütün tədbir iştirakçıları gedib, hər kəs gedib, lərə köçüb yurdu qalıb, heç kim yoxdur. Ancaq ki, bir o asfaltdır, o şahmarın yadına düşdü ki, bir də Milli Qvardiyanın 2-3 nəfər xüsus təyinatlısı idi, gəldim, soruşdum, ha qədər, İlham Əliyev ki, prezident getdi mi? Dedi, bəli, getdi, dedim, bəs nümayəndələr, dedi, hamısı çıxdı, getdi.
Mən sizi əsir götürmüşdülər. Bəli, bizə bizdən götürdülər ki, ayağımdır, birdən insan çıxar, balkondan müraciət eləyər. Və yaxud mən o qədər dəxsiz görürüm ki, çıxın balkondan qışqırım, İlham Əliyevi çağırım. Siz özünüz şərait yaratmalıydınız ki, mən gedim İlham Əliyevə yaxınlaşım, məktub verim, 2-50 uşaqla söhbət gedirdi burada. Yox, bunlar bunu eləmədilər. Amma Rəmin Yusufov deyir ki, güya biz çıxırıq, azərbaycanlılar çıxır, Avropaya danos yazırlar, deyinirlər, polisdən belə elə. Bu danos məsələsi deyil. Rəmin müəllim, mən dediyimi bilib deyirəm və dəqiq deyirəm ki, həqiqətən sizin işçiləriniz bu cinayət deyə əllə qarşı, vətəndaşa qarşı. Mən bunu belə hesab edirəm ki, bu cinayət də olaraq öyrətdilər. Amma Şahmar İbadır özü kimi binalar tikib atan maşinikin birini, dələduzun birini, maşinik Mamed adında biri var. Onu bütün Nərman rayonunda tanıyır, bütün Azərbaycan tanıyır. Onu şəxsən prezidentə Cənab İlham Əliyevə rayon zəhmətkeşi kimi təqdim elədi. Niyə təqdim eləmədin kəllə anasını? Deyirdin ki, ay prezident, burada baxın, əli yanır ağzına təpir. Mən məmur qoymuşam özümü, nə deyim, bilmirəm hansı yola. Mən bunun məsələsini həll eləmirəm, eləmək istəmirəm. Belə pul gözümü örtüb, gözüm ayağımın altını görmür. Bəlkə siz prezident kömək eləyəcəksiniz, prezident bizi gizlətdilər. Yəni, bunu deməyimiz məcburuq, biz bunu deyəcəyik. Və sonunda, yenə bir vətəndaş olaraq, heç bir dövlətdə nə getmək fikrim yoxdur, nə heç bir dövlətə qaçmaq fikrim yoxdur. Mən bu dövlətə qarşı heç bir vaxt nə pis fikirdə olmamışam, nə Allah'a şükür, heç bir cinayət törətmirik biz. Bir orasını da deyim ki, bu Şəhmər İbadov bir müddət öncə bizim üstümüzə, yəni onlar keçdi, gördü ki, o bacarmadı onları eləməyə. İndi ümumiyyətlə, Uca dayı deyir ki, mən ilk öldə, mən sizin məsələmizi həll eləmirəm. Bir müddət öncə hələ bir il, bir il, il yarım bundan qabaq, bu Şahmar İbadov prokurorluğun işçisi ilə birləşib, prokurorla, baş prokurorluğun prokuroru ilə birləşib. Mənim üstümə kriti qaldırıblar, kriti, 17 ütürmədə yatmış bir insanı. Çinində pagon gəzdirən, özünə hörmət eləyən səlahiyyətli bir insan deyərmi ki, özünə aid eləyib o sözü. Siz çalışıb vuruşacaqsınız, evinizi alacaqsınız, sözə sizə heroin atacaqlar. Heroin ədəsi biçiblər elinizə. Sizin cibinizə heroin atacaqlar. Həmən evi satıb itə burada verəcəksiniz. Çinində pagon gəzdən insan öz orqanına, öz o mundirinə hörmət edib o sözü deyə.